Amma bu gedişlən çətin ki, gedib yuvalarına çata biləydilər. Mən heç nə görmürəm, deyə bozqulaq ürəkdən ağlayan ipəkçəni səslədi. Sən görürsən? Biraz. Elə bu vaxt qonşular köstəbə gəldi, meşənin içi ilə işdən evə qayıdırdı. İpəkçəni səsindən tanıdı. Axı köstəbə gəminin evi İpəkçəgilin yuvasının yanında idi. Lap balaca olanda İpəkçə gecəni səhərə dək ağlayırdı. Su istəyirdi, ağlayırdı, süd istəyirdi, ağlayırdı. Yatanda da ağlaya-ağlaya yatırdı, duranda da ağlaya-ağlaya dururdu. Sonra danışmağı öyrəndi, daha ağlamırdı. Göztəpə